İslamın verdiyi ümdəki sual var. Niyə yaşırsan? Hara gersən baxından? İnsanın iç aləminə də baxsın, insan niyə və hara sualına meyillidir? Baxın həyatımıza, ən çox suallarımız iki dənənin üstündə durub. Niyə, hara? Uşağı görürsün nə qədər niyə sual verir? Ata deyir, bu yeməyi yi. Ana deyir, bu yeməyi niyə? Kitabı oxu, niyə? Filan yerə getmə, niyə? Kimsə ana öyrədib ona ki, məktəbdə öyrədib ona ki, niyə sualını çox ver? Yox. Bu uşaq belə doğulub. Bu suallarla doğulub. Ana neynir? Ana istənir bir şillə, ata istənir vurur. Halbuki neynirlər? O uşağı məhv eləyirlər. Allah o niyə sualını o uşaqda qoyub ki, uşaq böyüsün, özü üçün bir ideologiya qursun, niyə sualları ilə ideologiyasını tapsın və o həyatına, o ideologiya ilə yaşasın. Ana şilləni vurmaqla ideologiya qapısını bağlayır uşağın üzünə. Uşağı bədbəxt edir. Amma özünün xəbəri yoxdur. Yönlət uşağı, yönləndir. Ola bilər səhv suallar verir, ağzından vurma. Onu yönəlt doğru dürüst suallar verməyə.